köksünü harap edip gel boyuna kurban ayratan ol ölçer Zengezur nerede gidip gel boyuna kurban ayratan ol ölçer Zengezur nerede gidip gel boyuna kurban ayratan ol Şuşaya yaylasın sistem saçıyor Gel boyuna kurban ayratan ol Şuşa yayladım sizin olan Sarı bülbül gözleri dolu Çok sana neşesi saçıyor Gel boyuna kurban Gel boyuna kurban ayratan ol Sevimli qonaqlarımız, xoş gəlmisiniz. Gələn ayaqlarınız var olsun. Bugün Fidankislənd bağçasının İzzət Həmidov adına şəhidimizin Fidankislənd 3 bağçasının açılışıdır. Gələn qonaqlarım var olsun. İlk öncə şəhidimizin hörmətinə, sonra Vəfa xanımın hörmətinə hamı burada yığışıb. Dərin təşəkkürümü bildirirəm sizə. Çox sağ olun. Mən çox həyəcanlıyam. Əvvəla bura gələn hər kəsə öz təşəkkürümü bildirirəm. Arxamı çölündə qazilərimizi görürəm. Onlar mənim həmişə yanındadılar. Onlar mənim qardaşlarımdılar. Mən çox təşəkkür edirəm ki, bir kəlmə həmişə yanımdasınız, gəlirsiniz. Çox sağ olun. Yaxşı ki, varmısınız. Siz mənə İzzətimin əmanət sanki necə ifadə edeyim bilmirəm və sizi İzzətim qədər çox istəyirəm. Yaxşı ki, varsınız. Manaf müəllim, siz də çox sağ olun. Həqiqətən Allah sizdən razı olsun. Bir kəlmə yanımdasınız. Can. Yegeç. Sözlərim çoxdur, sən demişəm, amma həyəcanlıyam. Hamıza təşəkkür edirəm. İzzətimin adına gözəl yaşadaq. Yaşadırsan da 5 ildir. Şəhidlərimizi unutmayaq, unutturmayaq. Mən bir dənə bunu deyirəm. Qazilərimiz də olan əziyyətini heç kim unutmasın. Heç kim, çünki onlar çox əziyyət çəkiblər. Burada olan qazilərimizin hamısı çox ağır qazilərimizdir. Nə biləm, canımsız, çox sağ olun. Çox sağ olun. Təbrik edirəm. İnşallah 4-cü, 5-ci olsun. Mən də Vəfa xala gözünüz aydın olsun. Sizə də uğurlarınız bol olsun arzulayıram. Manaf Məhəmmədə çox sağ ol deyirəm. Xalqımızın qeyrətli oğlanları, qeyrətli xanımları var olsun ki, şəhidlərimizi unutmurlar. Həqiqətən də xalqımız 44 günlük vətən müharibəsində yanımızda oldu. 44 günlükdən 5 il keçməyinə baxmayaraq hər zaman yanımızdadır. Allah dövlətimizi, xalqımızı qorusun. Var olsun. Mən də hər ikinizi təbrik edirəm. Vəfa xanım, sizi təbrik edirəm. Vəfa xanım, sizi təbrik edirəm. Allah İzzət balamıza rəhmət eləsin. Və təbii ki, biz hamımız şəhidlərə, qazilərə, hamı hörmət eləməlidir. Bax, buradan canavar kimi oğlanlar yatır. Yarı canların qanlar yatır. O yarım canla da yenə özləri gəlib burada iştirak edir. Uğurlu olsun, bol olsun, Allah sizin də köməyiniz olsun ki, bir az da olsa Vəfa xanıma təsəllidir, onun adını yaşadırsınız. Buna görə mənə təşəkkür ederiz. Çeyrilməmiş.
sana dedim sevgili, yanım sana dedim yüreğim, kanım sana dedim sevgili, yanım sana dedim. Çok sağ olun. Ben kömekliyim. Kömeğe verirsen Çok sağ olun. Kömeği.